Salam. Salam. Necəsən? Yaxşıyam. Adın nədir sənin? Məryəm. Məryəm, neçə yaşın var? 4. Hazırlığa gedirsən? Yox. Ana evdə sənə nə öyrədir? Şehir. Şehir bilirsən? Ey hörmətli müəllimim, hər könüldə yerim var. Həm kətdə, həm şəhərdə sənin meyvələrin var. Əkdiyin ağaçların gülü çiçəyi solmaz. Dünyada sənin kimi varlı bağban tapılmaz. Afərin sənə. Məryəm, bu adı sənə kim qoyub? Anam. Məryəm, yemək yeməyi xoşlayırsan? Hansı yeməkləri xoşlayırsan? Dolma, aş, makaron, doğa, sonra şey xoşlayıram, aş xoşlayıram. Bəs restorana aparırlar səni, Məryəm? Bir dəfə getmişəm. Ana səni tez-tez aparmır? Yox. Bir dənə anamın iş yollaşının əkini də ona dedirdim. Nə yemişdin orada? Orada şey yemişim. Kartoş. Yaxşı, olsun. Bəs restoranda nə yemişdin? Restoranda elə bir dənə makaron yemişim. Restorana kiminlə getmişdin? Oğlanlarla 2 dənə buzdan getmişim, 5 dənə oğlan. Oğlanlar? Kim idi oğlanlar? Mən bilmirəm. Yaxşı, kim aparmışdı səni? Anam. Bəs qızlar kim idi? Qızlar biri xəyalədi, biri də Nərmin. Bacın, qardaşın var, Məryəm. Onlar da getmişdi sizinlə? Yox. Acımısan, Məryəm? Mənim gətirir. Bu da ilk yeməyimiz. Sevdiyin yeməkləri sadaladın, amma şorba demədin. Şorba xoşlayırsan? Amma birinci yeməyimiz şorbadır. Ana evdə şorba pişirir? Nənəm pişirir. Bir dənə yumurta pişirir, anam isə. Nənəm, bir də babam kabab pişirir. Məryəm, bax gör qarşındakı yeməkdən evdə pişiriblər. Yox. Bilirsən adını? Sup. Sup yox, şorba. Yaxşı, götür qaşığı bir bax dadına. Gör, bəyənəcəksən. Bəyəndin? Bu, rus mətbəxindən borşdur. Yaxşı, içində nələr var idi? Uzun iplər. Başqa hansı tərəvəz var? Başqa kök. Kərəm var içində. Dadı necə idi? Neçə qiymət verirsən? 5. Salam. Salam. Necəsən? Yaxşıyam. Adın nə oldu sənin? Onur. Onur, eşitdik yuxarıda dağılsamısan, yemək istəmsən? Mən də gözləyirdim də evdə. Acımışdın? Mən gözləyirdim yuxarıda, atamdan gələrdim ona gələrdim. Yemək yeməyi xoşlayırsan? Anan yeməyi gecikdirəndə nə edirsən? Mən yeyirəm də yeməyi, mənim anam məyə verir mən ona deyəndə. Demək sən anaya deyən kimi, ana sənə yemək verir. Yemək yiyəndə, masa arxasında səndən başqa kim olur? Anam, atam, sonra mən. Üçünüz olursunuz. Başqa heç kim olmur? Nənəm də olur. Sizdə qalır nənə? Hə. Atanın anasıdır, yoxsa ananın anası? Atamdır. Çox istəyirsən nənəni? Hə, o da mənə çox istəyir. O da çox istəyir. Evdə yeməyi ana pişirir, yoxsa nənə? Anam pişirir, nənəm pişirir. Hər ikisi pişirir. Bölüşdürə bilirlər aralarında. Bir-bir gəlirlər. Yaxşı, o zaman da görək, ananın pişirdiyi yeməkləri xoşlayırsan, yoxsa nənənin? Nənənin. Ananın yeməklərini xoşlamırsan? Yox. Niyə? Ona görə anam mənə yemək verəndə çayla verir yeməyi, çayı amma şirin eləmir. Nənəni xoşlayır. Çayı şirin eləmədiyinə görə ananın yeməklərini xoşlamırsan. Yaxşı, Onur, hansı yeməkləri xoşlayırsan? Yarpaq dolması, aş, sonra toyuq, sonra ət. Bəs restorana gedirsiniz? Hə. Restorana gedəndə hansı yeməklərdən yiyirsən? Mən yeyirəm dönər. Dönər də yeyirəm.
Yaxşı, amma bugün bizdə Rus mətbəxidir. Sənə Rus mətbəxinin dadlı yeməklərini gətirəcəyik, sən də dadına baxacaqsan. Hə. Dadlı yeməkləri xoşlayırsan? Mən sos yeyirəm. Sos yeyirəm, o da su ilədir da. Hə, Onur, bayaq sevdiyin yeməkləri sadaladın, amma sulu yeməklərdən heç birinin adını çəkmədin. Xoşlayırsan şorba? Hə, sosla çörək xoşlayıram. Çörəklə onu yeyirəm ona görə. Evdə şorba yemirsən? Sup yox. Bəs şorba bişirmirlər evdə? Özü üçün bişirir, amma mən xoşlamıram. Bu yeməyi tanıyırsan bəs, evdə bişiriblər bu yeməkdən? Yox. Bişirməyiblər. Yaxşı, bax dadına gör, bəyənəcəksən. Bəyənmədin? Acılar mən xoşlamıram. Acılar böyüklər üçündür, amma mən acı xoşlamıram. Bir də dadına bax, bəlkə bəyəndin. Acıdır ki? Biraz. Nə var onun içində? Onun içində bilmirəm nə var. Qaşıqla yaxşı-yaxşı qarışdır, bax nə var içində? Qırmızı şeylər. Qırmızı dediyin çuğundurdu. Kələm var içində? Hə, bir. Kələmi tanıdın, bəs ət var içində? Ət? Yox. Ət var idi, sadəcə sənin bəxtinə düşməyib. Yaxşı, bu Rus mətbəxindən boş yeməkdir. Neçə qiymət verirsən? 2. Salam. Salam. Necəsən? Yaxşı. Adın nədir sənin? Ayşe. Kim qoyub adını? Həkim. Ayı sevirsən, yoxsa günəşi? Günəşli sevirəm. Niyə günəşi sevirsən? Çünki çox keçi alırıq. Həm də isti olur. İsti olanda da gəzməyə gedirik. Gəzməyə tez-tez gedirsən? Çoxdan biz bağa getmişdik, gəzirdik. Hara gedirsiniz gəzməyə? Qəbələ. Nə edirdin qəbələdə? Oynuyordu, yatırdı. Aygün, səhərlər özün oyanırsan, yoxsa ana oyadır səni? Özüm oyanmışam. Saat neçədə oyanırsan? Saata baxırsan? Mən saatım yoxdur ki. Saatın yoxdur? Qoluna saat taxmırsan? Yox, almayıb mamam. İstəyərsən saatın olsun? Nə bilim, sizə mamam qoymur. Yəqin ana gözləyir ki, bir az da böyüyəsən, sonra alsın. Böyümək üçün də yaxşı yemək lazımdır. Yaxşı, Aygün, bilirsən hansı verişə gəlmirsən? Balaca qurma. Qurmaq yox, qurman. Qurman dadlı yeməkləri sevənlərə deyirlər. Sən balaca qurmansan, ən çox hansı yeməkləri sevirsən? Yapaq dolması, duğa, katoçka, bir də çinumat. Bəs restorana gedirsiniz anayla? Bəli, bacım da getir. Bacın da var. Böyükdür səndən ya balaca? Balacadır. Nə yiyirsiniz restoranda? Pizza yeyir, bir də katoşka yeyir, bir də sok içirir. Yaxşı edirsiniz. Bugün bizdə Rus mətbəxidir. Sulu yeməkləri xoşlayırsan, yoxsa quru yeməkləri? Quru yeməkləri. Quru yeməkləri xoşlayırsan. Amma sulu yeməkləri də yemək lazımdır. Yeməyimi gətirir. Hə, Aygün. Dedin, quru yeməkləri xoşlayırsan, amma ilk yeməyimiz sulu yeməkdir. Adını bilirsən bu yeməyin? Bilmirəm. Evdə bu yeməkdən pişirir bana? Yox, sup pişirir. Bu, Rus mətbəxinin boş yeməkdir. Götür qaşığı, bax dadına. Nə var içində? Dadlıdır. Pomidor, biber, sürək, burada yaşıl var, onun adını bilmirəm. O yaşıl dediyin göyərtidir. Başqa nə var? Başqa ət. Bəs içində kələm yoxdur? Kələm yox. Bəs borşu kələmdən hazırlayırlar axı, Aygün. Bir də yaxşı-yaxşı bax. Tapdım. Bəyəndin? Neçə qiymət verirsən? 5. Salam. Salam. Necəsən? Yaxşı. Adın nədir? Kəmal Əli Rəşad oldu. Kəmal, neçə yaşın var? 5. Məktəbə hazırlaşırsan? 7 yaşım olsun, gedəcəm. Dəftər kitabın var? Var. Nə yazırsan orada? Hələ ki məktəbə getmirəm, hələ heç nə. Bəs şəkil çəkirsən? Bəli. Nə şəkili çəkirsən? Hər şey çəkirəm. Lap yaxşı. Bəs şeir öyrədiblər sənə? Öyrədiblər. Hansı şeiri bilirsən? Mama, my mom,
Мама, моя дорогая, как тебя? Я люблю. Ты всегда со мной. Спасибо тебе говорю. Aferin sana. Yemek yemeyi xoşlayırsan, Kemal? Bəli. Hansı yeməkləri xoşlayırsan? Borş, məzmək. Borşu sevirsən dedin. Nə gözəl təsadüf. Bugün biz Rus mətbəxinə müraciət etmişik. Təbii ki, menyuda borş da var. Elə birinci yeməyimiz borşdur. Gətirin borş yeməyini. Hə, Kemal. Borş xoşlayırdın, bu da sənə borş. Götür qaşığı bax dadına. Evdə borşu kim hazırlayır sənə? Mamam. Anan hazırladığı borş yaxşıdır, yoxsa bu? İkisi. İkisi də yaxşıdır. Neçə qiymət verirsən borşa? 5. Borşun içində nə olur? Markov. Markov yox, kök. Kök. Sonra nə var? Sonra çıxındır, ciyərdi. Başqa nə var? Salam, kartoşka. Afərin sənə. Salam. Salam. Necəsən? Yaxşı. Adın nədir sənin? Zəhra. Bu adı sənə kim qoyub? Qaqaşım. Neçə yaşın var Zəhra? 5. Hansı yeməkləri xoşlayırsan? Nəngiz, fri, aş, filet. Ana evdə tez-tez hansı yeməyi bişirir? Yumurta. Yumurtanı necə hazırlayır? Tereyağı, bir də yumurtanı qırır, bişirir, yeyirik. Verilişin adı nədir Zəhra? Qurmalar. Qurmalar yox. Balaca qurmalar. Qurman sözünün mənasını bilirsən? Balaca qurmalar. Qurman, ağzının dadını bilən, dadlı yeməkləri sevən adamlara deyirlər. Dadlı yeməkləri xoşlayırsan? Bəs hansı yeməyi xoşlamırsan? Balıq. Niyə xoşlamırsan? Çünki iyi gəlir. Yaxşı Zəhra, narahat olma. Bugün bizdə balıq olmayacaq. Bugün Rus mətbəxinə müraciət etmişik. Gətirin mənim birinci yeməyimi. Zəhra, bu yeməkdən hazırlayıblar evdə? Yox. Sulu yeməkləri xoşlayırsan? Hə. Anan hansı sulu yeməyi hazırlayır evdə? Mərci supu. Mərci supu yox, mərci şorbası. Götür bax dadına, gör necədir. Mən bunu sevmirəm. Nəyi xoşuna gəlmədi? Göyərçi. Şorbada göyərti olar da, başqa nə var içində? Qarışdır, bax. Soğan da. Soğan xoşlayırsan? Yox. Bəs ana yeməklərə soğan vurmur? Hə, vurur. Mən yeməyəndə vurmur. Bəs ana yeməyə soğan vuranda nə deyirsən? Yemirəm. Ana, mən doydum derim. Bəs ana nə deyir? Deyir ki, yaxşı deyimə. Ac qalırsan o zaman? Doyuram mən də. Mən doyuram az yeyib. Doyursan. Yaxşı Zəhra, bu Rus mətbəxinin borş yeməyidir. Neçə qiymət verirsən bu yeməyə? 1. Növbəti yeməyimiz gəlsin. Hə, Məryəm, şorbanı sevmirdin, amma borşu bəyəndin. 5 qiymət verdin. Bəs salatı sevirsən? Salat da xoşlamırsan. Bəs nə xoşlayırsan? Mən bir də makaron xoşlayıram, bir tane də az. Bəs ana evdə salat hazırlamır? İşə gedəndə hazırlayır. Nə salat hazırlayır? Ağ salat. Nə bilim, bir tane ağ salat eləyir. Yaxşı, götür çəngəli bir bax dadına. Bəlkə bəyəndin. Necədir dadı? Qəşəng. Bəs salatı bəyənmirdin, bəyəndin bunu? Nə var içində? Kök. Sonra nə var içində? Sonra... Arasını bilmirəm. Yaxşı, Məryəm. Bu, Rus mətbəxinin vinigret salatıdır. Neçə qiymət verirsən bu salata? 5 qiymət verdin. Anaya burada nə demək istəyərdin? Ay, mama, mən bu salatı bəyəndim. Mən üçün bu salata hazırlayacağım. Növbəti yeməyimi gətirin. Onur, növbəti yeməyimiz salatdır. Salatlarla aran necədir? Xoşlayırsan? Hə, xiyarla pomidor var. İçində xiyar və pomidor var. Harada gördün xiyar və pomidoru? Mən yerdim ona görə. Bu bilirsən nə salatıdır? Bilmirəm, amma bilirəm. Bilmirəm, amma bilirəm. Yaxşı, evdə salat hazırlayırlar, Onur.
Hansı hazırlayırlar, mənə vermirlər. Ona görə mən bundan xoşlamıram, evdə yeməmişdim. Hə, pomidor və xiyarlı xoşlayırsan. Amma bizim bu salatda nə pomidor var, nə xiyar. Bu salatın adı vinaqretdir. Vinaqret? Ay, sağ ol. Bir dadına bax, bəlkə bəyəndin. Nə var salatın içində? Biraz yumuşaqdır. Nədir içində yumuşaq olan? İçində nə var ki, pomidor yoxsa xiyar bilmirəm. Bəyəndin salatı? Bəyənmədin. Neçə qiymət verirsən? 3. Aygün, ikinci yeməyimiz salatdır. Salat xoşlayırsan? Salatları bəli. Hansı salatları xoşlayırsan? Mama başqa. Ağ salat verir. Ağ salat. Ağ salat. O dediyin ağ salatın içində nə olur? Balaca bəs. Elə balaca top olur, belə də girir. Başqa? Bir də göt olur. Yaxşı, olsun. Bu salatdan ana düzəltməyib. Bir də mamam çünki pomidoru. Bir də pizza düzəltirik mamana. Yaxşı, pizza hazırlayanda hansı işi sən görürsən? Bacım da düzəltməsi, amma bacım bəsiz. Amma bacım da düzəltmək istəyir. Balaca da istəyir. Yaxşı, Aygün. Ana pizzanı hazırlayanda sən nədə kömək edirsən? Mama xəminlə düzəltir. Sonra mən də pandurla biberi qoyuram. Afərin sənə, üstünü sən bəzəyirsən. Yola gedirsən bacınla? Bəs dalaşırıq. Arada dalaşırsınız. Çox istəyirsən onu? Çox istəyirəm, pusda. O mən saçıdamıyor, mastik. Saçını yolur, bəs sən nə inirsən? Mən onun əlindən çıxa bilmirəm ki. O zaman Aygün, çalış bacının əlinə düşmə. Qayıdaq yeməyimizə. Növbəti yeməyimiz salatdır. Götür çəngəli, bax dadına. Gör, bəyənəcəksən bu salatı. Dadı da qəşəngdir. Dadlıdır. Bəs salatın adını bilirsən? No, bu adını, salatın adını bilmirəm axı. Bilmirsən. Yaxşı, deyim, bil. Bu salatın adı vinaqretdir. Rus mətbəxindəndir. Vinaqret. Yaxşı, Aygün. Bu salatın içində nə var? Sadalaya bilərsən? Bilmirəm ki, onun içində nə var, de bunları. Buradan anaya nə demək istəyirsən? Ana, bu salatdan bəyəndi, bu salatdan düzəl. Neçə qiymət verirsən bu salata? 5 ilə. Mən növbəti yeməyimi qətirəm. Yaxşı. Hə, Kemal, salatları sevirsən? Bəli. Hansı salatları xoşlayırsan? Hansını? Hansını? Bunu. Stolichni. Sonra bunu. Stolichni yox. Paytax salatı. Başqa hansı salatı sevirsən? Mumaza hazırlayın. Bu salatın adı vinaqretdir. Götür çəngəli, bax dadına. Gör, xoşuna gələcək. Nə var onun içində? Kök, çıxındır, ciyərti, soğan, marş. Sonra görmemledim. Sonra kartoşka. İzinde burada gördüm kartoşka. Bəs ət yoxdu? Ət var. Yaxşı, Kemal. Bu salatı necə verirsən? Buna da 5. Növbəti yeməyimi gətirin. Hə, Zəhra. Qarşındakı nədir? Salat. Ana evdə hazırlayır? Hazırlayıram, amma sevmirəm salat. Ümumiyyətlə sevmirsən, yoxsa bu salatı? Bütün salatı sevmirəm. Yaxşı, götür çəngəli, bax dadına. Bəlkə bəyəndin. Qəşək. Bir çəngəl də götür ye. Necədir dadı? İndi pis. Bəs bayaq qəşəng dedin? Pis. Niyə pisdir? Çünki göyərti var. Yaxşı, sən göyərtini sevmirdin. Bu salatın adı vinaqretdir. Qarşındakı nədir? Adını bilirsən? Salat. Bu salatın adı mimozadır. Götür çəngəli, bax dadına. Gör, bəyənəcəksən.
xoşuna gəlmədi? Nə var içində salatın? Uzun iplər. Onlar uzun ip deyil, uzun doğranmış pendirdir. Başqa nə var? Çöt, başqa həsli. Yaxşı, neçə qiymət verirsən bu salata? 5. Bəyənmədin axı, Məryəm. 3 verirsən. Doymamısan ki hələ? Bizim menyuda dadına baxmalı yeməklər var. Başqa yemək gəlsin. Hə, Onur, növbəti yeməyimiz də çox təəssüflər sənin sevdiyin kartof deyil, salatdır. Bu salatdan evdə hazırlayıblar. Hı. Kim hazırlayıb? Anam, atam, nənəm. Ata da salat hazırlayır. Hı. Sağ ol, ata. Sən nənəyə, anaya mətbəxtə iş görəndə kömək edirsən? Tort bişirəndə, acınım olanda mən kömək edirdim anama. Necə kömək edirsən? Mikşirlə bir də qarışdırırdım da, anama kömək edirdim. Başqa nə kömək edirdin? Mən yerdim ət, çörək, şor çörək də. Yaxşı, dedin ki, bu salatdan evdə hazırlayıblar. Bilirsən bu salatın adını? Bilmirəm, amma bilmirəm. Bilmirsən, amma bilmirsən. Yaxşı, deyim, bil. Bu salatın adı mimozadır. Götür çəngəli bax dadına. Dadı necədir? Bu da xoşuma gəlmədi. Neçə qiymət verirsən? 1. Bu çəçin yeməyi gətir. Hə, Aygün, bu salatın adını bilirsən? Bu nə salatı? Bu heç bu salatı bilmir. Bu adını, bunu mən yeməmişəm axı. Yaxşı, götür çəngəliyi dadına bax. Görək, bəyənəcəksən, yoxsa yox. Ananın hazırladığı salata bənziyir? Bu başqa salatı, o anam düzətçinin başqa salatı. O yaxşıdır, yoxsa bu? Bu yaxşıdır, o birisi də yaxşıdır. Bəs nisbətən hansı daha yaxşıdır? Bu, anam. Bu salatı da bəldi, bundan daha azıca. Yaxşı, ana eşitdi səni. Mütləq hazırlayacaq. Bəs Rəşad ustaya neçə qiymət verirsən? 5. Bəs bu salatı neçə verirsən? Buna 5. Növbəti yeməyim gəlsin. Hə, Kemal, növbəti yeməyimiz də salatdır. Bu salatın adı mimozadır. Evdə hazırlayıblar bu salatdan. Yox. Amma restoranda hazırlayıram. Hə, restoranda hazırlayırlar. Sən də yemisən. Hansı restoranda yemisən? Dəniz restoranında. Harda? Dəniz qırağında. Qıraqda restoran var orada. Nə vaxt getmişsən ora? Əvvəlləri. Kimlə getmişdin? Nələm bilmək. Yaman çox sual versə. Xoşuna gəlmir sual verməyim. Yaxşı, sən yəqin acmısan. Çox səni intizarda saxlamayaq. Götür çəngəli bax dadına. Necədir dadı? Neçə qiymət verirsən? Buna da 5. Növbəti yeməyimi gətirim. Hə, Zəhra, salat xoşlamırsan. Amma növbəti yemək də salatdır. Bu salatın adı mimozadır. Götür çəngəli bax dadına. Bəlkə bəyəndin. Bəyənmədim. Nə xoşuna gəlmədi? Dadı pisdi. Yaxşı, bu salatı da bəyənmədin. Neçə qiymət verirsən? 3. Hə, Məryəm, evdə pişiriblər bu yeməkdən. Baba da pişirmədən. Ana evdə yemək pişirir. Bir dənə yumurta pişirirsəm. Qalan yeməkləri də nənə pişirir. Bir dənə çabab pişirir baba. Yaxşı, bu yeməyin adı bilirsən nədir? Götür çəngəli bax dadına. Bu yemək də Rus mətbəxindən pilmenidir. Hə, Məryəm, necədir? Xoşuna gəlmədi. Yaxşı, neçə qiymət verirsən? Başqasının yeməyimi gətirin. Gətirin başqasının yeməyini. Ay, Onur, sən başqasının yeməyini tez-tez yiyirsən? Nə deyək? Yaxşı edirsən. Bu nə yemək idi səncə? Adını bilirsən? Bilmirəm. Bu, Rus mətbəxinin pilmenisidir. Götür çəngəli bax dadına. Dilimlə baxacam. Sürüşür.
Mən yoxsa bundan yeməmişəm sən, xoşlamıram. Bəyənmədin? Yaxşı, neçə qiymət verirsən? Yenə də bir. Bir olsun. Ümumiyyətlə, ən çox sevdiyin yemək hansıdır? Aş, dolma, sonra ət. Bu da dördüncü yeməyimiz. Nədir bu yeməyin adı, bilirsən? Heç bilmirəm. Bu, mama pişirməyir, bunu da yeməmişəm. Bəs ana nə pişirir? Qatırçıqa, dolga, yapaq dolması, bir də hələ onları, bir də batınca pişirir qatırçıqanla. Bəs xəmir yeməkləri pişirmir? Xəmir yeməyi də pişiririk. Düşbərə yemisən? Düşbəri, deyəsən yemək. Düşbəri nədə ki, mən bilmirəm, yemişəm. Götür çəngəli bax dadına. Sən dadına bax, mən də sənə bu yemək haqqında məlumat verim. Bu yeməyin adı pilminidir. Biraz düşbərəyə bənziyir. Rus mətbəxindəndir. Neçə qiymət verirsən? 5. Başqa mənim əy var, gəlsin. Hə, Kemal. Bu da isti yeməyimiz. Bu yeməyin adını bilirsən? Bilirəm, onu yadından çıxdı. Bilirsən, amma yadından çıxdı. Bu yeməyin adı pilmenidir. Götür çəngəli bax dadına. Nə var idi içində? Nəmə böyüdür, kimliyə bilmirəm. Biz gözləyərik. Yadımın üstü düşbərəyə oxşuyur. Düşbərəyə oxşuyur, amma bu Rus mətbəxinin pilmenisidir. İçində nə var idi bunun? Soğan, ciyərdi, ət. Neçə qiymət verirsən? 4. Növbəti yeməyimiz gəlsin. Bu da növbəti yemək. Adını bilirsən? Anam bir dəfə bundan bişirmişdi əvvəl. Bu yeməyin adı pilmenidir. Nə var içində, Zəhra? Ət. Neçə qiymət verirsən? 5. Növbəti yeməyimiz də gəldi. Ay, Məyyəm, evdə adətən nə yeyirsən? Nəyə xoşlayırsan? Çox qara dolma xoşlayıram. Qara dolma dediyin yarpaq dolmasıdır? Hə, yarpaq dolmasıdır. Bacın, qardaşın var sənin, Məryəm. Böyükdülər yoxsa kiçik? Elifdən, yox, Nilayla ailəm, yox. Nilay böyüdü, bir də Elif böyüdü. Qardaşın da var? Qardaşım Murat. Neçə yaşı var? 4. İkimizin də 4 yaşı var. Siz əkizsiz? Yox, əkiz nədir? Əkiz? Əkiz səninlə eyni yaşda olan bacın deməkdir. Yaxşı, Məryəm, bacılardan hansını çox istəyirsən? Nilayım. Məryəm, qarşındakı hansı yeməkdir, adını bilirsən? Yaxşı, götür dadına bax. Bunun adı bilinçikdir. Bu yeməyi adətən xama ilə yeyirlər. Xama xoşlayırsan? Götür bu dəfə xamaya batırıb ye. Xama ilə də yedin, xamasız da. Hansı daha çox xoşuna gəldi? Xama ilə xoşuna gəlmədi. Yaxşı, neçə qiymət verirsən bilinçika? Bəs xama ilə birgə neçə verirsən? Məryəm, deyir ki, bilinçiki xamasız yiyin. Belə daha dadlı olur. Növbəti yemək gəlsin. Hə, Onur, doymamısan hələ? Sənin bacın, qardaşın var? Qardaşım var. Böyükdür yoxsa kiçik? Böyüm. Çox istəyirsən onu? Biz ondan oynayır ol. Mən gedirəm, onlar gələm. Bizim patiyazımın yaxındadır, aşağıda. O zaman qardaşın deyil, dostundur. Dostum. Düzünü de, olub ki, bir yerdə oynayanda nəsə sözünüz düz gəlməyib dalaşmışsınız. Onun anası hırslandı, mənim də anam hırslandı, dalaşmıyım. Biz yavaş-yavaş oynayırdık. Bəs kim barışdırdı sizi? Anam, sonra onun, mənim dostumun anası. Yaxşı, dalaşmayın. Həmişə mehriban olun. Bu qarşında olan yeməkdən yemisən? Adı nədir? Blinçik. Evdə hazırlayıblar sənə? Mən ondan yeyirəm. İçində nə olur? Qoyurlar ət.
Aferin. Yaxşı, bəs onun yanında ağ rəngdə olan nədir? Bilmirəm. Yaxşı, götür bax dadına. İçində nə var? At. Aferin. Rus mətbəxində bilinçiki xama ilə birgə yeyirlər. O boş qabında ağ rəngdə olan xamadır. Götür bilinçiki xama ilə bərabər ye. Bəyəndin? Neçə verirsən bilinçikə? 4 dənə. 4 dənə? Axı əlində 5 göstərirsən. 5 yeməyimizə gəlir. Bu da 5-ci yeməyimiz. Sonuncu yeməy. Adını bilirsən? Bunun adını... Buna mamam pişirib, ama adını bilmirəm. Bunun adı bilinçikdir. İçində nə olur onun? Ət olur. Ben görmüşəm ki, ət olur. Bax dadına, gör beğenəcəksən. Biz biraz... Buraya çeylidir. Qurudu girmir tahtadır. Bir de bunu hazırım bilmirəm. O xamadır. Rus mətbəxində adətən bilinçikiyi xamaya batırıb yiyirlər. Götür bilinçiki bu dəfə xamaya batır ye. Bax, belə necə dadır? Xama ilə dadlıdır, yoxsa xamasız? Xamalar. Buna neçə qiymət verirsən? 6. Kemal, bu qarşında olan yeməyin adı nədir? Bilinçik. Bilinçikin içində nə olur? Bilinçikində ət, un, smetan. Smetan yox, xama. Bəs o bilinçikin yanında olan nədir? Xama. Yaxşı, götür bax dadına. Yaxşı, Kemal. Bir dənə də xama ilə ye. Su da verin, su verəcək. Hansı daha yaxşı idi? Xamalı. Neçə qiymət verirsən? 5. Bu da növbəti yeməyimiz. Bu yeməyin adını bilirsən? Hə, bilinci. Bəs yanında ağ rəngdə olan nədir? Bilmirəm. Bilmirsən. Yaxşı, deyim bil. O, xamadır. Rus mətbəxində bilinçiki xama ilə birgə yeyirlər. Ana evdə hazırlayır bilinçik. Qonaqlar gələndə bişir, mən sevmirəm bilinçik. Yaxşı, götür bax dadına. Nə var içində? Ət. Ət xoşlamırsan? Nə xoşlayırsan bəs? Fili. Yedim, gördüm, indi etməyəm, nə çəkətsizim. Bu da şirəmiz. Hansı içkini xoşlayırsan? Səsok, kompot. Belə başa düşdüm ki, sən sağlam qidaları, ev yeməklərini xoşlayırsan. Yaxşı, götür, iç gör, xoşuna gələcək. Necədir dadı? Qəşəm. Bu içkinin adı kvasdır. Çörəkdən hazırlanır. Neçə qiymət verirsən bu içkiyə? İçməyə nəsə gətirir. Baş üstə, bu da içkimiz. Səncə bu nə içkidir? Coca-Cola. Bu kola deyil, Onur. Kvasdır. İç bax dadına. Dadı necədir? Bəyəndim. Neçə qiymət verirsən? 5. Neçə şirəmiz gəlsin? Bu da şirəmiz. Nə şirəsinə bənziyir? Qırmızı suqa şirəm. Adətən hansı şirələrdən içirsən? Bunlar içmirəm, qırmızı, narıncına qırmızı içirəm. Yaxşı, iç bax gör bu nə şirəsidir. Bəyənmədin? Bəyəndim. Babam papaya hamıya verir, bu sən mənə vermir, çünki bu mənə aiddir. Niyə sənə aid deyil? Çünki hələ balacayam, də mama balaca dürəm, öbürəm, bu sən mama kimi dürəm. Bilirsən adı nədir? Heç bunun adını soqub bilirəm. Bunun adı kvasdır. Onu çörəkdən hazırlayırlar. İçməyə nəsə gətirin. Bu da içkimiz. Hansı şirələri xoşlayırsan? Su, soq, çay. Bəs meyvə şirələrindən hansını xoşlayırsan? Mandarin soqu. Mandarin yox, naringi. Nar soqu. Portağal soqu.
Çilələyi soxur, malinanı soxur. Götür çək qabağına, bax dadına. Gör hansı meyvənin şirəsidir. Bəyənmədin? Nə dadı gəlir, nəyin dadına oxşuyur? Doşab. Bu doşab deyil, Kəmal. Bu kvastdır. Acı idi yoxsa şirin? Şirinsiz. Yaxşı, buna necə qiymət verirsən? Yedim, içəcəyim gəlsin. Hə, Zəhra, bu da içəcəyimiz. Səncə bu nə şirəsidir? Bilmirəm. Yaxşı, bax dadına. Dadı necə idi? Pis. Adını bilirsən bu içkinin? Yox. Bu içkinin adı kvastdır. Çörəkdən hazırlanır. Bu içkiyə necə qiymət verirsən? Bir. Yedim, üstüm indi şirniyyatım gəlsin. Bu da şirniyyat. Xoşlayırsan şirniyyatı. Hansı şirniyyat xoşlayırsan? Kekes. Elə qarşında olan şirniyyat da keksə bənziyir. Adı kuliçdir. Bu da Rus mətbəxinin şirniyyatıdır. Bax dadına gör bəyənəcəksən. Neçə qiymət verirsən? 5 verirsən. Ay Məryəm, bütün yeməklərin dadına baxdın. Bizim Rəşad ustaya nə deyə bilərsən? Rəşad usta çox sağ ol. Hə, Onur, şirniyyatlı aran necədir? Şirniyyatı anam hazırlayır evdə. Mən də ona kömək eləyirəm. Hə, bayaq dedin ki, evdə mikserlə qarışdırma işinə sən baxırsan. Başqa nə kömək eləyirsən anaya? Yoxsa o gedirsə, nəsə, nəsə olmaca yeməyə, mən də onunla gedirəm, tuturam, ona kömək eləyirəm anama. Nə gözəl, afərin sənə. Şirniyyatı dedin ki, xoşlayırsan. Bu şirniyyatın adını bilirsən? Bu şirniyyatın adı kuliçdir. Kuliç? Ay, sağ ol, kuliç. Ye, bax dadına. Gör, bəyənəcəksən. Bəyəndin? Neçə qiymət verirsən? 5. Bizim aşbaza nəsə sözün var? Çox sağ ol. Yedim, içdim, indi şirniyyat istəyirəm. Bu da şirniyyat. Hansı şirniyyat xoşlayırsan? Hər şirniyyatı. Hamısını xoşlayırsan. Qoxmursan, dişlərin tökülər. Hə, çox şirniyyat yiyəndə belə olur. Yaxşı, Kəmal, bilirsən bu şirniyyatın adı nədir? Bəli. Nədir adı? Keks. Keksə oxşayır, amma keks deyil. Bunun adı kuliçdir. Kuliç? Afərin. Götür, bax dadına. Xoşuna gəldi? Bəs deyirdin, şirniyyatı xoşlayırsan? Bizi şirniyyatlardan xoşlayıram ben. Bunu xoşlamadın. Yaxşı, bizim aşbazımıza nə sözün var? Rəşad usta. Əlan məllərimiz var idi. Yedim, içdim, şirniyyatım gəlsin. Bu da şirniyyat. Heç olmasa şirniyyatı sevirsən? Hə. Hansı şirniyyatı xoşlayırsan? Hamısını. Ana evdə pişirir, yoxsa alırsız? Alırıq. Ev işlərində kömək edirsən anaya? Hə. Hansı işlərdə kömək edirsən? Qazanı yiyir, okuruyur, deyir ki, bunu qoy qazan yerinə. Bütün əşyaların yerini bilirsən? Bir. Başqa nə iş görürsən? Qonaqlar gələndə qabları mən qoyuram. Qabları yerinə qoymaq işinə evdə sən baxırsan. Bu şirniyyatın adını bilirsən? Yox. Bu şirniyyatın adı kuliçdir. Götür bax dadına. Necədir dadı? Qəşək. Neçə verirsən? 5. Aşbazımıza nə deyə bilərsən? Bu çox dadlı idi. Rəşad usta, çox sağ ol. Beləliklə, Kəmal və Məryəm ən fəal balaca qurban oldular. İndi onlar Rəşad aşbazla birgə paytaxt salatı hazırlayacaqlar. Salatımız hazırdır.